Ağı təhsil müəssisələrinin distant təhsili ilə bağlı çətinliklər bütün dünyada oldu. Heç bir ölkə pandemiyaya hazır deyildi. Bigaz konkret azad istinaddan xəbər verir ki, bunu pandemiya dövründə təhsil mövzusunda onlayn konfransda Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Valiyev bildirib. O qeyd edib ki, onlayn təhsil nə qədər yaxşı görünsə və pandemiyada ən vacib rolu olsa da, üzbə üz təhsilin effektini vermir. Biz bununla bağlı Təhsil Nazirliyi olaraq onlayn platformanın hazırlanmasını həyata keçirdik. Demək olar ki, universitetlərin hamısı bundan istifadə edib. Ayrı-ayrı universitetlər bazaları olduğu üçün bundan daha üzü ağ çıxdı. Ancaq bəzi universitetlərdə hələ də görülməli olan işlər çoxdur. Yəqin onlayn təhsilə bağlı qanunvericilik bazasının təkmilləşməsi Onlayn əsaslı kurikulumun daha səmərəli formada olması üzərində işlənilməsi, müəllimlərin onlayn təhsillə bağlı təlimlərdə iştirak etməsi daha vacibdir. Bəzi müəllimlərdə onlayn alətlərdən daha səmərəli istifadəni təəssüf ki, görmürük. Görünməli olan işlər daha çoxdur. İndi də işlər görülür. Təhsil Nazirliyinin bu məsələlərə bağlı xüsusi platforması var. Ümid edirik ki, sentyabrda dərslərə pandemiyadan əvvəlki formada başlanacaq. Ancak her bir halda işler görünür.